Oldu, öpürəm. Sağ ol, çox sağ ol. Bəli, Alfa Stefano Ricci komandasının ikinci hissəsinə xoş gəlmişsiniz, əziz izləyicilərimiz. Və top hal-hazırda Stefano Ricci komandasındadır və tezliklə onlar bərabərlik qolunu vurmaq istəyirlər. Ona görə yəni hücuma atılacaqlar. Yeni qoşulan izləyicilərimizə bildirək ki, oyunun ikinci hissəsi oynanılır. İlk hissədə Bayram Nurzadənin vurduğu yeganə qol sayəsində Alfa komandası 1-0 hesabı ilə öndədir. Biz əvəzləyəmə görürük. Maliki görürük qapıda bu dəfə. Komandanın veteran oyuncularından biri, ən belə deyək, o oyuncularından biri və kapitanı deyərdim. Malik. Bayram Nurzadədə top, Bayram Nurzadədə top. Bayramdan Nizad Məhrəmov gözəl ötürmə, Nizaddan eyni gözəli ilə ötürmə. Eyni gözəlliyi ötürmə Emin Əliyevə, lakin qapısı Ülvi Yafəzli gözəl oynadı. Top Stefano komandasındadır, əks hücumda qol axtarır Stefano komandası. Topu Emin Əliyev oğurlayır. 3-2 çıxıblar, Nizad Məhrumovdan gözəl ötürmə, lakin Ülvi Yafəzli yerindədir. Famil Abdullayev Stefano komandasının növbəti hücumunu gerçəkləşdirir. İkinci isə daha çox qol episodlara başladı deyə bilərik. Elçin İsmailov qapıya doğru zərbəsi və top dirəkdən qayıdır. Hesab böyük deyil, bir olduğuna görə intriqa qalacaq və biz inanıram ki, sürətli oyun görəcəyik. Top Stefano Ricci komandasındadır. Elçin İsmailov. Elçindən 5 nömrəli oyunçu gözəl ötürmə. Vüsal Kərimli, Elçin İsmailov. Elçin, top Elçindədir, lakin Emil Abbasa da araya girərək təhlükəni uzaqlaşdırır. Famil Abdullayevdən qayda pozuntusu. Nizad Məhrəmov. Top Alfa komandasındadır. Nazimdədir, hal-hazırda top. Nazim. Nazimdən bayrama ara ötürməsi, lakin bir mövsüm yerindədir. Top Stefano komandasından çıxır. Xeyr, top Alfa komandasına kənarlaşır. Yan xəttdən topu oyuna. Vüsal Kərimli daxil edir mövsüm. Ülvi Yafəzli. Bayram Nurzadə topu alıb qol vura bilərdi, lakin... Biz onun bir neçə dəfə elə qolunu görmüşük. Topu yan xəttdən oyuna Vüsal Kərimli daxil edir Ülvi Yafəzli mövsüm. Top Stefano komandasındadır. Top Stefano komandasındadır. Təhlükəli bölgədən çıxmaq istəyir komanda Ülvi Yafəzli. Ülvidən irəliyə doğru ötürmə, gözəl ötürmə. Famil Abdullayev, lakin Malik Rəhmanov yerindədir. Qapısından digər qapısıya ötürmə. Top Vüsal Kərimdədir. Stefano komandası 3 nömrəli oyuncusu Vüsal. Top Vüsaldadır. Famil Abdullayev ötürmə. Lakin Famil Abdullayev topu saxlaya bilmir. Topu oynan Malik Rəhmanov daxil edir. Nazim Nizad, Nizad Məhrəmov. Komandanın kapitanı Nizad Məhrəmov. Nizaddan Emin Əliyevə ötürmə. Emil Abbasadə. Emildən gözəl ötürmə, lakin top Stefano Ricci komandasının oyuncularından meydanı tərk edir. Üçüncüdən zərbə ilə Emin Əliyev top oyuna daxil edir. Emin Əliyev, Nizad Məhrəmov orada bir təhlükəli vəziyyət yaranmışdı. Lakin Stefano komandasının qapıçısı Ülvi Yafəzli gözəl oynayır. Top Stefano Ricci komandasından kənarlaşır. Yan xəttdən top oyuna daxil etdi. Emil Abbaszadə, Bayram Nurzadə. Alfa komandasının yeganə qolun müəllifi Bayram Nurzadə. Bayram Nurzadə gözəl bir ötürmə vermişdi Emil Abbaszadə, lakin Bayram Nurzadə bu fürsəti qolla dəyərləndirə bilmədi. Bəli, təəssüflər olsun. Azər! Famil Abdullayev, Elçin İsmailov. Elçin İsmailov top Elçindədir. Bayram Nurzadə, Nazim blok qoyu topu saxladı. Bayram Nurzadə. Top Stefano'dan tərk edir. Mehdi! Emil Abbaszadə. Sami, Mehdiyə dönə qapını bağlasın. Elçin İsmailovdan gözəl keçid. Elçindən Famil Abdullayevə ara ötürməsi keçə bilərdi. Lakin Emil Abbaszadə
Olmasaydı. Emin Abbasada komandasına həm yarım müdafiə, həm hücumların təşkilində, həm də müdafiədə də kömək eləyir. Top Stefano Ricci komandasındadır, 5 nömrəli oyuncu. Gözəl ara ötürməsi Elçin İsmailov. Elçin İsmailovdan daha bir təhlükəli gol epizodu, lakin azacıq, dediyimiz kimi, azacıq dəqiqlik çatışmadı. Çox heyiflər olsun ki, biraz dəqiq oynasalar daha təhlükəli, daha zərbələr görə bilərik. Top Stefano Ricci komandasındadır. Rəqibə əks hücumda tutmaqsa gözəl gol. Gözəl gol Stefano Ricci komandasının 5 nömrəli oyunçusundan gəldi. Hesab bərabər də artıq. Deyon. Deyon. Üsal. Bəli, Muraddan gözəl gol izlədik. Stefano Ricci komandasının 5 nömrəli oyunçusu Murad. Çox gözəl bir qola imza attı. Bəli. Və hal-hazırda hesab bərabərdir. Hesab bərabərdir, bəli. Buyur Nizad, öz fikirlərində bizimlə bölüş. Yeni bir hücum. Bəli, buyur. Ola bilərdi, bəli. Qorxmaz müdafiədə daha gözəl oynadı. Lakin qayda pozuntusu Muraddan. Düşünürəm ki, bundan sonra daha aktiv oyun gedəcək. Çünki artıq komandalar, bilmirəm, sənə də elə gəliyorsa yox. Açıq futbola artıq keçirdik. Bəli, ikinci hissədə başlayar-başlamaz biz çox gol epizodları gördük. Bunun qarşılığıdır ki, Stefano komandasının bir neçə gol şansları olsa da dəyərləndirə bilmədi və sonunda Murad gözəl baxımlı bir qola imza attı deyə bilərik. Hesab 1-1-dir. İkinci isə daha maraqlı başladı. Qorxmaz Zülfüqarlı, Alfanın müdafiəçisi Nizad Məhərrəmov. Top Nizaddadır, komandanın 10 nömrəsi və kapitanı. Ara ötürməsi lazım. Mirsun yerindədir. Muraddan daha bir ötürmə. Qorxmaz müdafiədə inanılı təsir bağışır. Bəli, gözəl oynadı bugün Qorxmaz. Daha bir gol epizodu. Elçin İsmailov gözəl bir gol imza attı. Elçin İsmailov komandasının ikinci golunu vurdu. Stefano Ricci komandası adına. Artıq 2-1 öndədilər. Oyunda 8-ci dəqiqə oynanılır. Stefano Ricci komandası 2 dəqiqə 2 gol vurdu və oyun maraqlı başladı. İkinci isə maraqlı başladı. Emin Abbaszadə, Bayram Nurzadə. İndi artıq Alfa komandası cəhd eləyəcək ki, hesabı bərabərləşdirsin. Pozisiyalar dəyişdi, belə deyək. Bəli, əgər ilk hissədə 1-0 hesabı ilə Alfa öndə idisə, oyunun nəzarəti Alfadaydı. Hal-hazırda 2-1 önə keçən Stefano Ricci oyuna nəzarət eləmək istəyir. Alfa, belə deyək ki, qol vurmaq üçün irəli atılacaq. Bu da təhlükəlidir. Sözsüz ki, Stefano komandası rəqibi əks hücumda tuta bilər. Və bu da qolla nəticələnə bilər. Düzdür. Daha maraqlı oyun ikinci isə bizi gözləyir. Necə ki, maraqlı başladı. Bayram Nurzadə, Bayramdan daha bir zərbə, top qapıdan aralı keçir. Stefano Ricci komandasının qapıcısı Ülvi Yafəzlət top. Ülvidən irəliyə doğru uzun bir ötürmə. Qorxmaz müdafiədə gözəl oynayır Emin Əliyev. Emindən qapıcı Malik Rəhmanov. Malikdən irəliyə bayrama doğru ötürmə. Lakin Ülvi Yafəzlət yerindədir. Nizad Məhərrəmov, Emin Abbaszadə, Nizad Məhərrəmov. Bayram Nurzadəyə ara ötürməsi, lakin ata bilmədi. Hal-hazırda yenə top Stefano Ricci komandasındadır. Oyunda 9-cu dəqiqə artıq oynanılır. Stefano Ricci komandasının qolları ikinci hissədə Murad və Elçin İsmailovdan gəldi. Alfa komandasının qolunun müəllifi isə Bayram Nurzadə. Hesab 2-1 hal-hazırda Stefano Ricci komandasının xeyrinədir. Mirmövsünə irəliyə doğru gözəl ötürmə. Əgər fikir versən, Nizad, Alfa komandasının müdafiəsində ara sıra boşluqlar yaranır və bunun nəticəsidir ki, Elçin İsmailovun ikinci qolunda da bunun şahid olduq. Bəli, düz buyurursunuz. Hava ötürmələri arxada Qorxmaz tək qalır. Bu da komandanın qalan oyuncularının hücuma qoşulması ilə əlaqəli bir haldır. Bu da başa düşüləndir. Komanda hal-hazırda məğlub durumdadır. Komanda tək Qorxmazı müdafiə xəttini saxlayaraq Nizad, Emin və Emil Bayram Nurzadə hücuma atılır. Və onu da qeyd edir ki, Qorxmaz hücum qurmağa meyilli, yəni yaracı futbol oynayan oyunçudur. Emil Abbaszadə
Çox güman ki 10 müdafiədə ona görə qoyublar. Top Stefana komandasındadır, bir mövsümdədir. Emil Abbaszadə topu oğurluyur. Emildən Bayram Nurzadiyə ötürmə. Bayram Ceyhun qarşılayır Bayramı. Bayramdan gözəl keçid başa çata bilərdi. Lakin top Elçin İsmailovda. Elçin, Ceyhun, Emin Əliyev, Emin Əli Bayram Nurzadə, Murad. Murad top Muraddadır. Ceyhuna ötürmə. Stefana komandası əks hücum qurur. Ceyhun, Ceyhun İmam Əliyev. Top Stefana komandasındadır. Qorxmazdan top uzaqlaşır və yan xəttdən topu oyuna Stefano Ric komandası daxil edir. Murad, Muraddan daha bir zərbə Qorxmaz yerindədir. Stefano Ric komandası bir mövsüm, Ülvi Afəzli. Bəli. Çox alsaydı bu hətta qonu təhlükəli ola bilərdi. Bir mövsümlə Murad, Murada doğru ötürmə, bir mövsüm. Ülvi Afəzli. Ülvi Afəzli. Ceyhun'a ara ötürməsi, Nizat topu oğurlayamaq istəyirdi, lakin baş tutmadı. Top Stefano komandasındadır. Murad, komandanın 5 nömrəsi, qolun müəllifi Murad. Muraddan gözəl ötürmə Elçin İsmailova. Murad, Elçin, Murad. Elçindədir top. Daha bir təhlükəli zərbə. Qorxmaz uzaqlaşdırır. Qorxmaz, Qorxmaz yerindədir. Qorxmaz topu riskə getmədən uzaqlaşdırdı. Topu yan xəttən oyuna Stefano komandası daxil edir. Elçin İsmailov, Murad. Emin Abbaszadədən top kənarlaşır. Bir mövsüm. Murad. Muraddan irəliyə doğru ötürmə. Top Salmandadır. Komandan 9 nömrəli oyunçu Salman. Top Salmandadır. Xaqan Məmmədli Salmanı qarşılayırdı. Lakin top ikisinə yol vermədi. Salman top hal-hazırda Ceyhun İmam Əliyevdədir. Ülvi Yafəzi ötürmə. Xaqan müdafiə xəttində Qorxmazla bir yer alır. Birlikdə yer alır. Nəzər yetirdinsə, belə deyək, bayaq mən vurğuladığım kimi boşluqlar yaranmış Alfa komandası müdafiə xəttində və məşqçi dəyişikliyi eləyərək Nizad Məhrumov oyundan aldı və Xaqan Məmmədlini oyuna daxil etdi. Daha bir müdafiəçini. Komanda iki müdafiəçi ilə hal-hazırda oynayır. Daha bir ötürmə Bayram Nurzadədən. Topu Mir mövsüm uzaqlaşdırır. Stefano Ricci inamla müdafiə olunur. Bəli. Biz onun şahidi oluruq hal-hazırda. 2-1 hesablı irəli keçiddən sonra Stefano Ricci'nə də, Stefano Ricci komandasına da bir inam yarandı. Hətta 3-cü qol vurmaq şansları da oldu. Dəyərləndirə bilmədi komandanın oyunçuları. İndi oyunun gedişatı göstərəcək. Yəni, Bayram Nurzadə. Bayramdan gözəl zərbə. Top azacıq fərqlə. Gözəl bir qola şahid ola bilərdi, lakin az-azıq fərqlə çox uzaqlaşır. Ancaq ən gözəl qolu Murad vurub Stefano Ricci komandasından. Bəli, oyunda 3 qol var. Gözəl qolun müəllifi Murad olub. Mir mövsüm, Mir mövsümdən Famil Abdullayevə doğru ötürmə. Lakin top meydanı tərk edir. Malik Rəhmanov topu oyuna daxil edir. Xaqan Məmmədli. Xaqan Məmmədli, Qorxmaz Zülfüqarlı. Top Alfa komandasındadır. Bayram Nurzadə. Elçin İsmailov Bayramdan topu alır. Elçin İsmailov Elçinə gözəl keçir. Hakimə etiraz elədi. Elçin qayda pozuntusu olduğunu bildirdi. Lakin hakim oyuna davam. Ülvi Yafəzlə top. Yenə də digər qapçıdan digər qapçıya. Ünvansız ötürmə. Ünvansız ötürmə deyə bilərik. Mir mövsüm. Bu da Mir mövsümün artıq ikinci dəfədir ünvansız ötürməsidir. Mir mövsüm, bəli, bəli. Xaqan Məmmədli, Alfanın müdafiəçisi, digər müdafiəçiyə Qorxmazı ötürür topu. Malik Rəhmanov. Malikdən gözəl ötürmə. Top Bayram Nurzadədədir. Bayram top Bayramdadır. Bayram rəqiblərini bir-bir keçmək istəsə də top Famil Abdullayevdə əks hücumda yaxaladı. Elçin İsmailov. Elçin qapıya doğru zərbəsi Malik Rəhmanov yerindədir. Emil Abbaszadə yeni bir hücum Alfa adına yarana bilərdi. Lakin ötürmə ünvansız oldu. Famil Abdullayev araya girərək topu uzaqlaşdırdı. Bəli, Alfa komandası hesabda geri olduğu üçün istər-istəməz hücumların quruluşunda tələsir. Bu da top ikisinə gətirib çıxardır deyə bilərik. Oyunda 15-ci dəqiqə oynanılır. 2-1 hesabı ilə Stefano komandası öndədir. Emil Abbaszadə arxaya gələrək hücumların təşkilində iştirak etmək istəyir. Oyunun quruculularından, Alfa komandasının oyun quruculularından deyə bilərik.
Emil Atlasade, Emil. Emil'i Salman karşılayır. İşte bir kayda pozuntusu ve Hakim oyunu diyandırır. Emil Atlasade derhal başlamak istedi. Hakim cərimə zərbəsinin fitdən sonra başlayacağını bildirdi. Emil Atlasade topun arkasında da. Emil'den Xaqan Məmmədliyə ötürmə. Xaqan, top Xaqandadır. Bayram Nuruzadə, Xaqan Məmmədli. Fikir versən, Stefano Ricci komandası hal-hazırda müdafiədən çıxmağı daha çox üstünlük verir. Rəqibi əks hücumda tutmaq istəyir. Hal-hazırda Alfa komandasının 7 nömrəli oyuncusu Tural Tağıyev zədələnib. Oyuncular topu meydandan kənarlaşdırır. Və ikinci hücumçunu daxil edirlər. Bəli, Emil Abbasadə komandanın yarım müdafiəçisi və hücumların təşkilində kömək olan Emil Abbasadəni ikinci məşqi kənarlaşdırır və daha bir hücumçu ilkini meydana buraxır. Hal-hazırda Alfa komandasında meydanda iki hücumçu var və Nizat Məhrəmov da oyuna daxil olur. O Tural Tağıyev əvəzində. Bəli, zədələnmiş Tural Tağıyev oyundan kənarlaşır. Nizat Məhrəmov isə komandasının yarım müdafiə xəttində mübarizə aparacaq. Komanda hal-hazırda 2-1-2 sxemi ilə oynayır deyə bilərik. Bəli. Çünki oyunçuların amplalarına baxanda biz onu oynayırıq. Bəli, Xaqan Məmmədli və Qorxmaz müdafiə xəttində, Nizat Məhrəmov yarım müdafiə xəttində, Bayram Nurzadə və İlkin komandanın hücumlarında çıxış edəcək. Qapıya doğru zərbə, top Stefano komandasında Vüsal Kərimli, Elçin İsmailov. Daha bir əks hücum Elçin İsmailov. Elçini Xaqan Məmmədli qarşıladı. Famil Abdullayev yan xəttdən top kənarlaşır. Topu oyuna Alfa komandası daxil edəcək. Qorxmaz Zülfüqarlı, Xaqan Məmmədli. İlkin, top ilkindədir. Xaqan qısa ötürmələr Alfa komandasından. Xaqandan ötürmə ünvansız olur. Time out yaranan kiçik fasiləni Stefano Ricci komandası məşqçisi götürür. Yəqin ki, komandasının bu fasilədə müəyyən bir dəyişiklikləri və yaxud da komandasının istirahat etməyini istəyir məşqçi. Yəqin ki, onu uyğun görüb, bəli. Çünki komanda 2-1 öndədir. Müəyyən şeylərdə yəni dəyişikliklər eləyəcək. Bu hesabı qorumaq da ola bilər. Ya da əks hücumda tutaraq hesabı artıra bilərlər. Yəni bu fərqli bir düşüncə ola bilər. Bunu yalnız onların məşqçisi bilir. Hal-hazırda yeni qoşulan izləyicilərə bildirək ki, play-off mərhələsinin daha bir maraqlı qarşılaşması Alfa komandası ilə Stefano Ricci komandası arasında baş tutur. Hesab 2-1. Hesabda 2-1 öndə olan tərəf Stefano Ricci komandasıdır. İkinci hissədə Stefano Ricci komandası 2 gol vuraraq hesabda önə keçdi. Bərabərliyi yaxaladı, sonra isə önə keçdi. Hətta ondan sonra müəyyən qol epizodları olsa da Stefano Ricci 3-cü qolu vura bilərdi. Lakin qapçı və yaxud da müdafiə xətti inamlı oynadı Alfa komandasında. Bəli. Hayır. Top Stefano Ricci komandasındadır. Murad, Vüsal Kərimli, qapısı Ülvi Yafəzli, irəliyə doğru ötürmə Elçin İsmailov. Muraddan gözəl keçidlər. Qapıya doğru zərbə Malik Rəhmanov yerindədir. Famil Abdullayev sərbəst zərbə hakim təyin edir. Stefano Ricci komandası sərbəst zərbə vuracaq. Bu cərimə zərbəsi olaraq qeydə alınmadı. Amma onu qeyd edəyim ki, Alfa komandası 2 dənə hücumçu buraxıb və ortada biz boşluqları, indi də ortada boşluqları görürük. Çünki Alfa komandasının məşqçisi hal-hazırda risk edərək komandasını məğlub durumdan qurtarmaq istəyir. Bu da onun müdafiq xəttində boşluqlar yaradır və komanda qol buraxa bilər. Lakin hal-hazırda məşqçi onu düşünmür, məşqçi qol vurmaq istəyir. Onun üçün elədiyi dəyişikliyi də başa düşüləndir. Famil Abdullayev, Murada doğru ötürmə.
İndi görə Stefano Ricci komandası bu boşluqdan istifadə edə biləcək mi? Bəli, hal-hazırda oyunun 20-ci dəqiqəsi oynanılır. Top Alfa komandasındadır. Bayram Nurzadə. Bayram Nurzadə. Murad qarşılayır onu. Bayram Nurzadə. Murad. Murad gözəl oynadı. Qayda pozuntusu Bayram Nurzadədən. Topu oyuna Stefano Ricci komandası daxil edir. Murad da da cərmə zərbəsini Murad yerinə yetirir. Öz meydançasında Murad. Ceyhun'a ötürmə. Ceyhun'dan irəliyə doğru ötürmə. Malik Rəhmanov yerindədir. Malik topu uzaqlaşdırır. Hal-hazırda top Bayram Nurzadədədir. Bayram. Bayram yenidən Murad. Bayram qarşılaşması və top Muraddan çıxır. Yan xəttdən topu oyuna Stefan Ric komandası daxil edir. Bayram Nurzadə. Bayramdan gözəl keçid. Lakin Ceyhun. Top Ceyhundan. Yox. Top Bayramdan çıxır. Bugün Ceyhun müdafiə xəttində Stefan Ric komandasına yaxşı oynadı deyə bilərik. Bəli. Komandanın 8 nömrəsi Ceyhun İmamaliyev. Qapçı Ülviya Fəzli. Kamil Abdullayev. Murad. Murad. Murad top Muraddadır. Vüsal Kərimli top istəyir. Topu oğurladı. Bayram Nurzadə. Bayramdan növbət keçid. Bayram gol vura bilərdi. Lakin Ülviya Fəzli. İnamlı oynadı. Çox gözəl oynadı. Qapıda inamlı oynadı. Bəli. Komandanı qoldan xilas elədi. Bayram Nurzadədən də keçidin qeyd eləmək lazımdır. Yaxşı keçid. Lakin dəqiqlik çatışmalı. Nizat Məhərrəmli top yerinə yetirir. Top Xaqan Məmmədlidədir. İlkin. Qapıya doğru zərbə. Top qapıdan aralı keçir. Oyunun bitməsinə haradasa 3-4 dəqiqə qalıb. Və Alfa komandası yenidən dəyişiklik edir. Və Emil Əliyevi oyuna salır. Emil Əliyevi oyuna salır və komandanın Bayram Nurzadəni çıxardır. Top Alfa komandasındadır. İrəliyə doğru ötürmə. Top Stefano'dan çıxır. Üçüncüdən zərbə. Üçüncüdən zərbə ilə topu oyuna Alfa komandası daxil edir. Emin Əliyev. Komandanın 3 nömrəli oyuncusu Nazim. Nazim qapıya doğru zərbə yetirmək istədi. İlkindədir top. İlkindən Xaqan Məmmədliyə ötürmə. Xaqan. İlkin. Nizat Məhərrəmov gözəl ötürmə. Lakin qapçı yerindədir. Elçin İsmailov. Elçin İsmailov. Vüsal Kərimli. Lakin top yandan uzaqlaşır. Topu yan xəttdən oyuna. Alfa komandası daxil etdi. Mən onu deyədim ki, Stefano Ricin qapçısının da əvvəlsiz bugün... Emin Əliyev. Bəli. Ülviya Fəzini xüsus vurulamaq lazımdır. Vüsal Kərimli. İlkin gözəl oynadı Xaqan Məmmədli. Xaqan, top Xaqandadır. İlkinə ötürmələr, qısa ötürmələr Alfa komandasında. Nizat Məhərrəmov. Xaqan Məmmədli. İrəliyə doğru gözəl ötürmə Nazimə. Nazimdən eyni gözəliklə ötürmə, lakin İlkin topa sadəcə olaraq baxdı. Hal-hazırda meydanda iki ilkin mübarizə aparır. Yox, biri Nazim, biri Nazim ilkin. Və İlkin. Komandan 9 nömrəsi Nazim. İlkin. İlkin. Nizat Məhərrəmov. Xaqan Məmmədli. Top ilkindədir. Xaqan Məmmədli. Düşünürəm ki, hal-hazırda Alfa komandası Emil Abbaszadə və Bayram Nurzadəni oyuna daxil etməlidir. Yəni, görək onların məşqçilər heyəti nə düşünür bu barədə. Bəli. Son dəqiqələrdir. Nizat Məhərrəmov. Nizat Məhərrəmov. Nizat Məhərrəmov da top. Topu meydanda saxlayır. Nizat Məhərrəmov. Xaqan Məmmədli. Emin Əliyev. Emin Əliyev. Stefano Ric komandasının növbəti əks yüzündə rəqibi yaxalamaq istəyir. Topu üçüncüdən zərbə ilə oyuna Stefano Ric komandası daxil edir. Elçin İsmailov. Elçin İsmailov. Nazım Əla, Nazım Əla dedik.
Oyunda son dakikalar oynanır. Alfa komandasının hücumları son hücumları da olabilir deyabiliriz. Kağan Məmmədli oyunun son dakikaları oynanır. Kağan Məmmədli elə təhlükəli vəziyyət yarana bilər. Kağan Məmmədli kapıya doğru zərbəsi bir mövsüm yerindədir. Famil Abdullayev Kağan Məmmədlidən qayda pozuntusu. Kağan Məmmədlidən qayda pozuntusu. Və topun arxasında Muraddır. O komanda yoldaşını oynayır və onu geridən Murada qaytarırlar. Son saniyələr oynanır oyunda Famil Abdullayev. Famil Abdullayevdən ötürmə Elçin İsmailova komandanın 3 nömrəli oyuncusu. Nazim blok boyda hal-hazırda. Bəli, Nazim yerindədir. Kürdən zərbə. Bu oyunun cavab qarşılaşması bir həftə sonra baş tutacaq. Düşünürəm ki, çox maraqlı oyun. Maraqlı oyun bizi gözləyir. Malik Rəhmanov irəliyə doğru ötürmə. Mir Mövsüm yerindədir. Emin Əliyev, Nizat Məhərəmov. Nizat Məhərəmov son zərbə və gol. Komandanın 9 nömrəli oyuncusu İlkin Əzimzadə oyunun son saniyələrində bərabərlik qolunu vurur. Məncə final fikri bəli, final fikri verir oyunun baş hakimi. Oyun 2-2 hesabı ilə başa çatır. Hər iki komandaya uğurlar arzu edirik. Hər ikisi də qələbəyə yaxın oyun oynadılar. Bəziləri təhlükəli zərbələrlə, bəziləri top saxlamaqla. Və inşallah ki, gələn həftə biz bu oyunu yəni səbirsizliklə gözləyirik. Eləcə də bütün faillik oyunlarını. Siz də bizimlə qalın, çünki burada hər şey çox isti və çox maraqlıdır. Bəli, biz öz izləyicilərimizə təşəkkür edirik. Belə maraqlı oyunda bizi tək buraxmadılar, oyunu izlədilər. Mənimlə bu həmkar, həm söhbətim Rıza Ələkşarov oldu, ona təşəkkür edirəm. Sağ cəmiliyə də təşəkkür edirəm. Minnətdar. Gələn həftə görüşmək ümidi ilə bütün izləyicilərə çox sağ olun. Sağ olun, sağ olun.